Hörmətli tamaşaçılar, hər vaxtınız xeyir olsun sizlərin. Hər birinizi bu gözəl gündə, o çərşənbəsində salamlayıram və arzu edirəm ki, daim evləriniz yanar ocaqlı olsun, süfrəniz bol olsun, ruzunuz bol olsun və bütün günləriniz bayram abuhavalı keçsin, bayram əhval ruhiyyəli keçsin və hörmətli tamaşaçılar, bugün bizim studiyamızda da bir bayram abuhavası olacaq. Nəyə görə? Çünki sizə yenə də dadlı təamlar təqdim edəcək, çox gözəl musiqilər dinlədəcək, ona görə də mütləq Lider Silviziyasının təqdim etdiyi nahardan əvvəl proqramını izləyin və hörmətli tamaşaçılar, istəyirəm ki, bugünkü mövzumu sizlərin nəzərinizə çatdırım. Adətən söylüyürlər ki, ocağa, belə deyək də, benzin tökməzlər, su tökərlər ki, o daha da alovlanmasın və bunun bir neçə mənaları var. Təbii ki, mənim sualımdan artıq sizin üçün də aydın oldu və ona görə də bugünkü sualımı sizə belə verirəm. Görüm, odun üzərinə, ocağın üzərinə, belə deyək, yanar neft tökərlərmi, yoxsa ki, əksinə su səpərlər ki, daha yaxşı olsun. Əgər buna cavabınız varsa, o zaman 510-38-06 sali telefonumuza zəng vurun və mən bugünkü aşbaz, gözəl bir aşbaz xanım qonağımız var bugün, maşallah. Aurası o qədər gözəldir, siması o qədər gözəldir ki, insana doğrudan da belə baxanda əməlli başlı müsbət enerji ötürə bilir, hansı ki bu əsas şərtlərdən biridir və mən istəyirəm ki, böyük məmuniyyətlə Aura Sarayın baş aşbazı Ziba xanımı sizlərin hər birinizə təqdim edeyim. Ziba xanım, xoş gəlmişsiniz. Sağ olun, salamlayıram sizləri, hamınızı salamlayıram, tamaşaçılarımızı da salamlayıram. Çox sağ olun təqdimata görə. Bu çərşənbədə qismət oldu ki, siz bizimlə bərabər oldunuz. Və çərşənbələri hamının çərşənbəsi uğurlu gəlsin, ruzulu gəlsin, qazanları həmişə qaynasın. Xeyirliklər olsun. Amin. Biz... və ona görə də bugün siz bizə maraqlı reseplər təqdim edəcəksiniz. Eyni zamanda bizim tamaşaçılarımıza ki, görsünlər bugün nə hazırlayacaq. Çünki bayram süfrəsində insanlar istəyirlər ki, fərqlilik eləsinlər, fərqli təamlar hazırlasınlar. Bəli, bugünləri bizim çölmə kababımız var. Bu kənd cücəsindən olacaq. Bu çölmə kababı biz duz istiot vurarıq. Duz istiot vurandan sonra bunu yaxşı turşulayarıq. Götürüb üzərinə turşu vurandan sonra içinin ləvəngisi üçün götürəcəyik 150 qram qoz ləpəsi, bir baş iri qırmızı soğan. Qırmızı soğanı maşından çəkirik, tənzifdən suyun çıxardırıq. Suyun çıxardandan sonra qoz ləpəsinin üzərinə əlavə eləyirik, çəkilmiş qoz ləpəsinin üzərinə. Sonra üzərinə turşu, alça turşusu əlavə eləyəndən sonra qarışdırırıq, duz istiotla bir yerdə toyuğun içini doldururuq. Qalan hissəsindəki toyuğumuz yağda qızarılmayacaq. Bu, öz suyunda, öz parında bişən bir yeməkdir. Bu adlanır dədə-baba qaydası ilə çölmə kebab olacaq. Sonra da salatlarımız var. Əgər çatdırsa, bir 3-4 çeşiddə bizim salatlarımız var, amma yaxşı salatlardır. Məsləhət görərdim ki, xanımlara baxsınlar, həm də dəqiqliyi ilə qeyd eləsinlər. Ola bilər ki, bu salatlar başqa yerdə olmasın. Mən təşəkkür edirəm Ziba xanım və Ziba xanım gələndə dedi ki, Lider televiziyasının başqa televiziyalardan üstünlüyü nədən ibarətdir Səhidə xanım? Lideri sözün həqqi bədasında bütün dünya izləyir. Yəni, mənə çox zənglər gəlir Lider televiziyasını izləyirik və ona görə də bəli, bugün belə deyək ki, çox belə könül xoşluğu ilə, könül rahatlığı ilə bizim bugünkü proqramımıza dəvət aldı və gəldi Ziba xanım dadlı təamları təqdim edəcək. Təbii ki, verilişimiz saat 1-ə qədər ardıcıl olaraq davam edəcək və hörmətli tamaşaçılar, əgər yeməyin yanında, gözəl söhbətlərin yanında gözəl musiqi də varsa, o zaman təbii ki, belə deyək də, əhval ruhiyyəmiz 1-ə 5 yüksəlir. Və bugün çox maraqlı insanları dəvət eləmişik proqramımıza. Mən şəxsən özüm onları daha tez-tez səhər çağında görürdüm Nuraniyə xanımın proqramında. Buradan da salamlayıram Nuraniyəni. Və bugün də bizə təşrif buyurub, qardaşlar qrupu Göyçaydan gəliblər və istəyirəm böyük məmuniyyətlə mən sizin üçün İlkin və Elnuru təqdim edeyim və gözəl ifaları ilə gəlsinlər. Ondan sonra söhbət Hətimizi başlayacaq qardaşlarla da bir yerdə. Xoş gəlmişsiniz. Thank you.
bilensen gönlüm, bilen keser derdin anam. Çiçeklerden serçülüm, bilen keser derdin anam. Beyanan tesiz yanımda, gülen keser derdin anam. Hayalım tesir yanında, güler keser derdin alır. Bahar baktı seher için, gül çemende gezen desen. Bilirsen mi yüreğimde nere keser derdin alır, derdin alır. Sen mi yüreğimden neler keser, neler keser derdin alım, derdin alım. Bilirsen mi yüreğimden neler keser, neler keser derdin alım, derdin alım. Derdin alım, derdin alım, derdin alım, derdin alım. Derdin alım, derdin alım, derdin alım, derdin alım. Bir kafestir, mahnıların kuru sensiz. Deme dünya bir kafestir, mahnıların kuru sensiz. Senin eşkin bir hevestir, gelir keser derdin alır. Senin eşkin bir hevestir, gelir keser derdin alır. Bahar vakti seher için, göl çemende gezen desen. Yüreğimden neler keser derdin alım, derdin alım. Eskilirsen mi yüreğimden neler keser, neler keser derdin alım, derdin alım. Ey bilirsen mi yüreğimden neler keser, neler keser derdin alım, derdin alım. Derdin alım, derdin alım, derdin alım, derdin alım. Derdin alım, derdin alım, derdin alım, derdin alım. Bilirsen mi yüreğimden neler keser, neler keser derdin alım, derdin alım. Bilirsen mi yüreğimden neler keser, neler keser derdin alım, derdin alım. Teşekkür ederim, bir daha hoş geldiniz, hoş gördük. Buyurun eyleşin. Və mən başlayayım yavaş-yavaş sizə suallarımı verməyə. Siz yefa eləyə-eləyə mənim ürəyimdən şəxsən keçdi ki, kaş ki yenə də mən Göyçayda ola bilərdim. Sizin ürəyinizdən nə keçdi? Valla, əvvəllər Zəhədə xanım, çox sağ olunuz. Bizi bu verişə dəvət etdiyiniz üçün. Valla, bizim ürəyimizdən, yəni Göyçay gözəl rayonudur, yəni ki, özünüz bilirsiniz. Yəni qonaqpərvər rayonu. İnşallah gələrsiz qonağımız olarsınız. İnşallah. Siz... Belə deyək də, hansı oldu danışan? Çünki mən adları ilkin sən, o birisi qardaşımız isə Elnur. Hə, Elnur, sən də fikirlərini deyə, zəhmət olmasa. Mən də qardaşımın fikirlərinə qoşulub, sizləri salamlayıram. Çox sağ olun, var olun deyirik ki, bizləri bu gözəl verilişə dəvət etmişsiniz. Və bu gözəl çərşənbə münasibəti ilə bütün dünya azərbaycanlıları təbrik edirik. Qarşıdan gələn Novruz bayramı münasibəti ilə hər əvvələ 8 mart gəlir qarşıdan, qadınların bayramı. Hamınızı təbrik edirik efir vasitəsilə.
Hər birinizi salamlayırıq. Çox sağ olsunlar, var olsunlar. Yəqin ki, indi qayıdacaqsınız yenə də Göyçaya, yoxsa hələ bugün burada olacaqsınız? Yəni, çərşənbəni harada qeyd eləyəcəksiniz? Maraqlı olan odur. Təbii ki, burada. Burada qeyd eləyəcəksiniz. Lap yaxşı və hörmətli tamaşaçılarımız, 510-38-06 sali telefonumuz sizin ixtiyarınızdadır və bugünkü mövzumuz belədir. Ocağın üzərinə benzin tökərlər, yoxsa su tökərlər? Hər halda hər kəsin özünə məxsus fikri olacaq. Ona görə deyilə, biz belə deyək ki, hər iki sözü də fikirləşdik ki, bugünkü mövzumuzda canlandıraq, qeyd eləyək və siz də öz fikirlərinizi bizim üçün paylaşın. Və Ziba xanım, maşallah gördüm belə, bayaqdan fikirləşirəm ki, ətə də oxşuyur o birinci qoyduğunuz. Həm də maşallah o qədər siz onu belə, yəni çox nazik-nazikdir. Ona görə mən bilmək istəyirəm, görəm onu nəyindən elə eləmişsiniz? Aha, onu blenderdən pişmiş əti, blenderdən keçirtmişik. Keçirdəndən sonra biz götürürük indi hazırladığımız salat, bahar salatıdır. Bu salat üçün bizə lazım olur 2 ədəd lavaş, iri lavaş. Lavaşın üzərinə, birinci layın üzərinə götürdük, xama yaxşı-yaxşı vurduq, ona görə açılmasın deyənə. Üzərinə də yenə xama vurduq. Xama vurulandan sonra didilmiş, əvvəlcədən pişirilmiş və blenderdə didilmiş ətimizi düzdük. Bıçaq ağzı, sürtkəcdən də keçirdə bilərdik, amma bıçaq ağzı elədik ki, sulanmasın salatımızın içi. Bıçaq ağzı doğranılmış təzə xiyar, kök, bir də göyərti. Üzərinə duz istiyot, holland pendiri əlavə eləyəcəyik biz bunun. Bir də bükəcəyik bunu. Və olacaq qəşən salatımız. Bəli. Süfrəmizə veriləcək. Və bu arada mən ICC şirkət haqqında məlumat vermək istəyirəm bizim dəyərli tamaşaçılarımıza. Hörmətli tamaşaçılar, ICC şirkəti Azərbaycanlı abituriyentləri Gürcüstan Dövlət Universitetlərində təhsil almağa dəvət edir. Belə ki, siz bu universitetlərdə istər rus, istərsə də ki, Azərbaycan dilində təhsil ala bilərsiniz. Dil seçimi sizin öz ixtiyarınızdadır. İstənilən ixtisas üzrə siz təhsilinizi ala bilərsiniz və nəzərinizə çatdırım ki, Gürcüstan Dövlət Universitetlərini bitirəndən sonra sizə veriləcək diplom vasitəsilə dünyanın 30-dan çox ölkəsində, eləcə də Azərbaycan Respublikası Təhsil Nazirliyində işlə təmin olunacaq. Hörmətli tamaşaçılar, ona görə də vaxt itirməyin, əlaqə nömrələrini görürsünüz. Yerlər məhduddur, mütləq əlaqə saxlayın və ən gözəl təhsil ocaqlarından birində məhz siz də təhsil alın. Və beləcə, hörmətli tamaşaçılarımız, gördüyünüz kimi, yəni bugün menyumuzda çoxdur. Salatlarımız da var, yeməyimiz də var və təbii ki, hissə-hissə hazırladıqca sizin hər birinizə təqdim eləyəcəm və mən istəyirəm ki, İlkindən və Elnurdan soruşum, görüm, salatla aranız necədir? Valla salat, yaxşı salatla, yəni, yaxşı salat olsa, yəqin ki, yeyiləcək. Bəli, yeyiləcək. Bə sənin necə? Bəli, təbii ki, hər şey ümumiyyətlə yaxşı olanda daha maraqlı olur, daha gözəl olur. Mən bilmək istəyirəm, görüm, İlkin və Elnur, siz ekisiz, yoxsa... Xeyr. Nəyə görə? Çünki baxdım ki, bənzərlikdə yoxdur, ona görə sual vermək istədim. Çünki yəni adətən ekizlərdə belə olur da, birinin baş ağrıyanda o birisinin də baş ağrıyır, bu nə istəyirsə o birisi də onu istəyir. Şükür Allah, fikirləriniz... bizlərə bilmək ki. Yox, nəyə görə? Yəni fikirləriniz üst-üstə şükür, ona görə bilmək istədim, görmək ekizsiz, yoxsa yox. Qardaşımla mənim aramda 3 yaş fərq var, qardaşım böyükdür. Kim böyükdür? Aha, lap yaxşı. Və bəs nəyə görə müəyyən kişilər var ki, onların heç belə salatla arası yoxdur? Yəni çalışırlar ki, onlar isti yemək yesinlər. Vallahi onda belə başa düşürəm ki, onda onlar salat yeməyiblər, yaxşı salat yeməyiblər. Dadım bilmirlər. Yeməmsən qazəti, nə bilsən ləzəti. Ay, sağ ol. Bax, onu axtarırdım, bayaqdan fikirləşirəm ki, burada bir deyim olmalıydı, amma sağ ol, mənə kömək elədiyinə görə Elnur. Və Ziba xanım, nəyə görə siz də bir peşəkar aşpaz kimi xahiş edirəm ki, fikirlərinizi deyəsiniz. Görək, niyə müəyyən kişilər var ki, onlar salat yemək, yəni salatı ümumiyyətlə yemək saymırlar da, salatla doymaq olmaz, əgər qaynar yemək yoxdursa da. Amma reklamlara keçid alacaq Ziba xanım, ondan sonra sizin fikirlərinizi eşidəcəm. Qısaca reklamlardan sonra bərabərliyimiz davam edəcək.